Halal olsun vətən oğlu, boş qoymadın meydanları. Xar elədin ölümünlə nankör yağı düşmanları. Xoşbəxtliyə can atarkən bütün dünya insanları sən qazandın bu məqamı. Sən vətənin köksündəki bir zirvəsən, ey şəhidim. Bitməyən cümlələrin sonunda bir vəsən, ey şəhidim. Torpağın altında yatan ölümsüz bir cansan sən. İnsanların dilindən düşməyən igid qəhrəmansan sən. Nə xoşbəxtsən. Səyidsən sən, ucaldınsa bu əl çatmaz zirvələrə, şəhidsən sən.